Ölkəmizin torpağı, daşı, hər biri ayrılıqda bir dövrü yaşadır özündə. Ölkəmizin qədimliyini sübut edən isə onun tarixi abidələridir desək, yəqin ki, yanılmarıq. Belə tarixi abidələrdən biri də 1301-ci ildə Abşeronda Şirvanşahların sifarişi ilə inşa olunan Nardaran qalasıdır. Nardaran qalası 14-cü əsrin əvvəllərində Şirvanşahlar sülaləsinin sifarişi ilə memar Mahmud İbn Səd tərəfindən inşa olunub. Gördüyünüz bu istehkam qurğusu o dövrlərdə digər Abşeron qalaları kimi Şirvanşahlar dövlətində bir növ hərbi hissə funksiyasını yerinə yetirib. Kənd sakini Yaşar Zahid deyir ki, Nardaran qalası Monqolların hücumlarından sonra inşa olunub və o dövrlərdə bu istehkam qurğusunda Şirvanşahların 100 nəfərli daimi qarnizonu olub. 3-cü əsrdə Monqollar ki, Azərbaycana baskın eləyəndə, xüsusən Abşoranı, Bakını demək olar ki, viran qoymuşdular və ondan sonra Şirvanşahlar hakimiyyəti belə bir fərman vermişdi ki, bu cür qalaların tikilməsi vacibdir, həm müdafiə xarakteri daşıyır, həm də siqnal xarakteri. Vaxtı ilə kəndin, bu kətlərin cəmadı ki, az olub, baskın olanda bu qalada gəlib müdafiə olunurlar. Həmsöhbətimiz bildirir ki, digər Abşeron qalaları kimi Nardaran qalasından da Bakıdakı Şirvanşahlar sarayına və digər tikililərə yeraltı yollar olub. İndi isə onlar torpağın altında qalıb. Yeraltı yolla bir rəvayətə görə Şirvanşahlara icam buradan gedərmişlər. Bu yeraltı yoldan, bu yaxınlığımızdakı Rəhimə xanım bir ziyarətgahına yol, oradan xan bağı biz deyirik, əslində şah bağı adlansa deyirik, gözəl. Çünki 15-ci əsrdə o xan bağı Şirvanşah tikdirib olanı, yəni onun üçün daha doğrusu tikiblər. Bir-birinə buradan yollar olub, yeraltı, gizli yollar. Nardaranda Şirvanşahlar dövrünə aid digər bir tarixi abidə isə Şirvanşahların yay iqamətgahıdır. Yerli əhalinin xan bağı adlandırdığı bu tikilinin 15-ci əsrin əvvəllərində inşa olunduğu iddia olunur. İddia olunur ki, yerli əhalinin Şirvanşahların Nardarandakı yay iqamətgahına xan bağı deməsi Bakı xanlığının adı ilə bağlıdır. Yəni, Şirvanşahlardan sonrakı dönəmlərdə Bakı xanları da buranı istirahət məkanı kimi istifadə ediblər. Dənizin sahilindən 2 kilometr məsafədə yerləşən tarixi abidə Nardaran kəndinin şimal-şərq hissəsində, yüksək qumsallıqda yerləşir. Monumental tikilinin memarlıq plan quruluşu kvadrat əsaslı olmaqla tərəflərinin ölçüləri 14 metrə bərabərdir. Binanın mərkəzində isə böyük hovuz var. Tarixi abidənin pəncərələri Bakı-Abşeron memarlıq üslubuna xas olan xüsusi ornamentlərlə bəzədilib. Kənd sakini İslam Əli Əliyev deyir ki, xan bağı Şirvanşah 1. İbrahim Xəlilullahın sifarişi ilə inşa olunub. Nardaran ərazisi hökmdarlar üçün maraqlı bir ərazi olubdur. Yəni ki, onun ab-ı havası, belə mümbit bir yer olduğu, onu hamısı bütün hökmdarları zaman-zaman bura cəlb eləyibdir. İndi bu gördüyümüz bina ki var, bizdən arxada görüşür, onun adı Qənətxunadır, yəni Yanev. Bunlar Şirvanşah İbrahim tikdirib, 1-ci Şirvanşah İbrahim tikdirib. O vaxt bunları bağ kimi, ancaq şəhərdən köçürmüşlər, bura dincəlirmişlər, yay vaxtları filan, 5 məkəni. İndi onlar, birinci dəfə də onlar zeytun ağacını burada götürüb ekiblər, bunu göstərəcəm, söz zeytun ağacını. Onu hələ baba zeytun deyirlər. O zeytun ağacının da bir tarixçəsi var, hələ o da o ildə ekilibdir. İslam Əli Əliyevin sözlərinə görə, qədimdə xan bağının ətrafında eynən İçəri Şəhər Dövlət Tarix Memarlıq Qorğunun ərazisində olduğu kimi yaşayış binaları, hamamlar və yeraltı yollar olub. 1-ci İbrahim gəlib, burada Nardaranda o dəfn olunmuş Peyğəmbər övladları ki var, onların məqbərəsinin üstündə 2 dənə sümə tikdirib həmin ildə. Həmin ildə 2 dənə sümə tikdirib o. Qalıb ələ indi məsidin aşağısındadır o. Burada onların deməli hər şeyləri vardı. Yeraltı tağlar qalıb, dələndi də qalıb. Hamamları, hər məişət şeyini, nə lazımdırsa Şirvanşahların sarayına. Bunlar hamısı var idi burada. Bir hələ İçəri şəhərinin kompleks kimi, təxminən burada kompleks vardı. Sonra
qaldı cəmaatda, baxan olmadı. Sonra kolxozlaşdırdılar torpaqları. Sonra onda tam baxan olmadı. Sonra bu yaxınlarda bir 30 ildir, 40 ildir maraqlıdırlar ki, köhnə abidələrlə məşğuldurlar, çəkirlər, aparırlar, danışdırırlar insanları. Kəndin mərkəzində isə Rəhimə xanım ziyarətgahı yerləşir ki, onun da tarixi 8-ci əsrə qədər uzanır. Burada İmam Musa-yı Kazımın qızı, İmam Rızanın bacısı Rəhimə xanımın və onun ailə üzvlərinin məzarları var. Rəhimə xanım Harun Ər-Rəşid və Xəlifə Məmnunun xilafəti dövründə Azərbaycana pənah gətirən Peyğəmbər nəslinin nümayəndələrindən biridir. Həzrəti Rəhimə xanım Fir ziyarətgahının o ən qədim türbəsi hicri tarixi ilə 701-ci ildə, 1363-64-cü il miladiyə təsadüf eləyir. Amma indi gördüyümüz bu möhtəşəm bu bina 1994-cü il avqust ayının 10-unda Peyğəmbər əleyhissəlamın mövlüd günündə bura özül atılıb. Burada bax bu gördüyümüz möhtəşəm bina, memarlıq abidəsi ucalıb. Təbiət hadisələri ilə əlaqədar qəzalı vəziyyətə düşən ziyarətgahın qalıqları 20-ci əsrin ortalarında kənddə aparılan qazıntılar zamanı aşkar olunub. Qazıntı zamanı buradan Rəhimə xanımın evi, eləcə də üç bulaq aşkarlanıb. Tarixi mənbələrdə var ki, 14-cü əsrdə Nardaranda bir qum qasırğası olub. Bu qum qasırğasında kəndin, Nardaran kəndinin bir hissəsi, yəni bu hissə qum altında qalıb. Sonra Şeyx Yunus adında bir şəxs olub, onun yuxusuna gəlib. O da 19-cu əsrin axırları, 20-ci əsrin əvvəllərində olub ki, kənd cəmaatı ilə baxan bir yerdə bu tikilinin köhnə binasını, yəni hal-hazırda bunun daxilindədir o. Qum təpələrindən bunu təmizləyiblər və gördüyünüz kimi böyük bir ziyarətgaha çevrilib. Nardaran pirinin yaxınlığında tarixi Hacı Baxış məscidi də yerləşir ki, bu tarixi abidə 1663-cü ildə Səfəvi Şahı 2-ci Şah Abbasın sifarişi ilə memar Ustad Murad Əli tərəfindən inşa olunub. İnşada kənd sakini Sərkər Hacı Baxış rəhbərlik edib. Bu tikili öz unikallığı ilə Azərbaycandakı digər məscidlərdən xeyli fərqlənir. Belə ki, məscidə bitişi üstü açıq bir məscid də vardır ki, dünyada belə memarlıq komplekslərinin sayı cəmi 4 ədəddir. Bu məscidə bitişi bir üstü açıq məscid deyilən bir məscid bina təşkil olunub orada. Dünya tarixində 4 dənə üstü açıq məscid var ki, biri Misirdədir, biri Əfqanistanda, biri Livanda, biri də Azərbaycanda bu Nardaran kəndindədir ki, Hacı Baxış məscidinə bitişi olub. Hacı Baxış məscidi ilə üzbəüz qədim karvansaray da yerləşir ki, bu da 1681-ci ildə Səfəvilər sülaləsinin sifarişi ilə inşa olunub. 17-ci əsrdə ərazidə karvansarayın mövcudluğu Nardaran kəndinin o dövrlərdə iri ticarət yollarının üzərində yerləşdiyindən xəbər verir. Qəsəbədə yerləşən tarixi abidələrin vəziyyətini öyrənmək məqsədi ilə Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə Dövlət Komitəsi ilə əlaqə saxladıq. Qurumdan bildirdilər ki, Nardaran Tarix Mədəniyyət Qoruğunun ərazisində bir sıra ölkə və yerli əhəmiyyətli tarixi abidələr vardır ki, onların da hər birinin qorunmasına ciddi şəkildə nəzarət olunur. Qeyd edək ki, bu tarixi abidələrlə yanaşı, Nardaran qəsəbəsində qədim su ovdanları, Nardaran mayakı, tarixi məscidlər, türbələr və köhnə qəbristanlıqlar da daxil olmaqla 20-dən artıq tarixi abidə var. Həmidağa Məcidov, Faiq Həsənov, APA TV.